Salamıram hamına. Vəkdər sədən yadınıza gəlirsə, biz ümumiyyətlə nitqlərinə nəzər yetirdik və nitqlərinin əsas ingilisində 4 nitqəsinə baxdıq. İsim, sifət, feil və zərflik. Amma bugün istəyərdim artıq konkret isimə keçək və isim mənə gəlir, bu indiki dərslərə qədər çox çatmışam bu. Yəni, çünki istənilən hər hansı bir cümləni quranda orada mütləq çox güman ki, isim olmalıdır. Yəni, feil kimi vacibdir. Və ona görə də isimləri ilk öncə istəyərdim kateqoriyalarına görə bölüm və izah eləyim. Çox adam bunun əsasən sayıla bilən, sayıla bilməyən kateqoriyasını bölməklə başlayır. Amma istəyərdim sadəcə ümumi belə bir xarakterizə eləyək isimləri. Birinci bölmədə xüsusi isimlər gəlir. İngiliscə buna proper nouns deyilər. Proper nouns. Proper nouns. Və bu xüsusi isimlər Azərbaycan dilindəki olan xüsusi isimlərinə konkret ekvivalentdir. Yəni, Azərbaycanca xüsusi isimlər nədir? Məsələn, şəhər adı, ölkə adı və yaxud hər hansı bir şəxsin adı. Məsələn, Brazil, Braziliya, Mary, hansısa bir qız adı. Cuba, Cuba ölkənin adı. Toronto, Toronto şəhər və s. Yəni, bunlara çox misallar ola bilər, amma sadəcə qısa olsun dərsliyə konkret belə yazmışam. Yəni, bilin ki, hər hansı şəxs, şəhər və ya xüsusi bir firma və kampaniyalar verilən adlar. Yəni, bunlar hamısı buna. Və ikinci kateqoriyada ümumi isimlər gəlir. Ümumi isimlər də Azərbaycan dilində olduğuna, yəni bildiyimiz ümumi isimlər ekvivalentdir. Common, ümumi deməkdir ingiliscə. Common, çox işləcəli bu söz, yəni çox görəsiniz. Common nouns, ümumi isimlər. İlk öncə isim, yəni çox güman ki, bilirsiniz. Noun, isim, nouns, isimlər. Və bu cəmlənməyi də keçsik, tələsin, ora gəlib çatırıq hələ. Common nouns, ümumi isimlər və ümumi isimlərə hər şey aid olma bilər. Yəni, ümumiyyətlə, çox böyük kateqoriyadır bu. Məsələn, water, su, gas, qaz. Bu, hər hansı bir toxunub və hiss etdiyimiz bir şeydir. Simplicity, sadəlik, biraz ağır söz oldu. Amma yəni, bu söz simple sözündən götürülüb sadə deməkdir. O da zəf... sifətdir və sifətdən biz isim düzəldirik. Simple, simplicity. Education, təhsil. Bu da düzəltmə sözdür. Educate, bu sözdən götürülüb. Və yəni, bu kateqoriyada olan isimlər sadəcə bildirmək istəyirəm ki, yəni, konkret sözlərə də yaxşı izah eləmir. Və edmək olarsa, ümumi gördüyümüz nə varsa, ümumi bildiyimiz nə varsa, hamısı ona aiddir. Yəni, ümumi isim. Yəni, xüsusi heç bir şey yoxdur orada. Sudur, məsələn. Gözəlliyidir və s. Üçüncü kateqoriyada concrete nouns. Concrete, concrete nouns. Bu kateqoriyaya aid olan isimlər elə bir isimlərdir ki, onlara biz toxuna bilirik, onları görə bilirik. Onları, məsələn, iyi varsa iyi hiss eləyirik, dadı varsa dadını hiss eləyirik və s. Yaxud eşdirik. Bunlar, məsələn, marker. Bunu həmişə deyirəm, yəni, çünki əsl, belə demək olarsa, canlı misal. Marker. Eraser. Bir dənə canlı misalımız var. Eraser. Silgi. Board, löfə. Cat, pişik. Yəni, bunlar elə bir şeydir ki, yəni, bunları görə bilirik. Konkret isimlərdir. Yəni, konkret isimlərdir. Və burada bir dənə yüngülvarı bir şey nəzərə çatdırmaq istəyirəm. İngilisində müxtəlif nitqlərindən isim düzəltməyini düzəltməyə keçirəm, yəni bu problem deyil. Amma yəni o mövzuya belə demək olsa giriş olaraq bəzi şeyləri bildirim. İngilisində məsələn Azərbaycan dilində olduğu kimi feildən isim düzəltmək olar. Məsələn Azərbaycanda biz yazıcı deyirik, yaz sözündən götürülüb yaz yazıcı. Və yaxud silgi bayaq dedim. Silgi. Və yaxud marker bu söz Azərbaycanca yoxdur. Buna yəni konkret ingiliscə baxacağıq. Fikir verirsiniz, Azərbaycanda məsələn sil sözündən götürülüb, düzdür, sil, silgi. Silirsin haranı, onun da üstünün artısın, gi olur, silgi. İngilizcə eyni söhbətdir. Erase, erase, silmək deməkdir. Məsələn, demək istəyirsən, mən bu dəqiqə löfəni silirəm. I'm erasing the board. I am erasing the board right now, at the moment, və s. Və yaxud, she erases the board every day. Bu da indiki ümumi zamana aiddir, məsələn, o. Hər gün löfəni silir. Yəni, onu demək istəyirəm ki, erase faildir. Və burada bir dənə R hərfini artırmaqdan artıq bunu isim düzətmək olur. Eraser, sil, silgi. Və eyni şey marker sözünə aid olacaq. Mark nəyəsə nişanlamaq və yaxud işarələmək deməkdir. Və bu sözün də arxasına burada artıq bir dənə R yox, ER artırırıq. Nəyə görə? Çünki
Belə bir qayda hər yerdə olacaq ingiliscində. Hər hansı bir sözün axırı məsələn summit ilə qutarırsa, ona artırılan şəkilçi də summit var. Və ona görə də biz site-dən istifadə eləmək istəyirik ki, deyilişimiz rahatlaşsın. Məsələn, marker deyəmir, ona görə də marker, ora bir dənə site artırmalıyıq. Amma məsələn, burada erase sözün axırının özü site var, e hərfi site-dir. Ona görə də bir dənə summit artırmanın problem həll olur. Erase. Və belə düzəltmə sözləri çox görəsiz, olaraq da elə danışacağım. Və burada board, lövhə, cat, pişik, bunu rahat bilirik. Dördüncü kateqoriyada isə abstract isimlər gəlir. Mən əgər bu ingiliscə abstract nouns, Azərbaycan dili abstract belə bir söz olmalıdır. Və abstract sözün mənası nədir? Bu belə bir sözdür ki, bu yəni abstract olan bir şey görünmür, hiss edilmir. Ya ola bilsin hiss edilir, ya hiss edilməni hiss edilir, sadəcə görülmür, yəni eşidilmir və yaxud onu iynəmək olmur, dadı yoxdur. Məsələn, bu sözlərə fikir versək, love sözsüz, yəni bu ən rahat misaldır. Sevgi. Sevgini görmürük, eşitmirik. Toxuna bilmirik sevgiyə. Sevgini iynəyə bilmirik. Sevginin dadı yoxdur. Tuşdur, acıdır, yəni belə bir şey yoxdur. Ona görə də rahat olur abstrakt isim. Past sözü keçmiş deməkdir. Yaza gərsə, əvvəlki slaytlarda keçmiş zaman, yəni bunu çox işlətmişik, past, simple, sadə keçmiş zaman və s. Yəni burada past həmişə keçmişi bildirir. Məsələn, present deyəndə indiki, future deyəndə gələcək, keçmiş indiki gələcək. Bu sözlər hamısı isimdir, yəni bunu rahat bilir ki, bunlar isimdir. Məsələn, gələcək, düzdür, nə gələcək. Azərbaycan cüzdür, sözsüz gələcək sözü həm də fail kimi ola bilər, o gələcək, məsələn, babam gələcək və s. Amma gələcək sözü isim kimi də var və həmin isim kimi olan söz ingiliscə past gedir, past. Və o söz abstrakt olacaq, çünki onu heç bir yəni belə gələcəyə görmürsən, heç nə eləmirsən gələcək. Illness. Illness xəstəlikdir. Sözsüz ki, xəstəlikdir də heç bir şey. İyinəyə bilmirik, dadı yoxdur və s. Anger, əsəb, feeling, his. Hər hansı bir his. Məsələn, başqa misallar da ola bilər də, happiness, xoşbəxtlik, sadness və s. Yəni, bunlara çoxdur burada. Sadəcə bildirmək istəyirəm ki, kateqoriyanı başa düşəsiz. Yəni, bunların hamısı isim olduğunu dərk eləyəsiz. Və 5-ci kateqoriyada collective. Collective nouns. Collective. Bu nə deməkdir? Bu, kollektiv isimlərdir. Kollektiv sözü Azərbaycanda olmalıdır. Var. Və bu kollektiv sözü özü ingiliscə düzəltmə sözüdür. Collect, yığmaq deməkdir. Collection, məsələn, kolleksiya. Belə bir yəni düzəltmə sözü də var bundan əlavə. Kollektiv, yəni sadəcə yığılma, belə demək olarsa, yəni yığma isimlər. Collective nouns. Və bu da olacaq, bu isimlər ingiliscə biraz qəlizdir, çünki bu sözləri hələ də elə də danışıda çox işləmir. Amma sadəcə kateqoriya olsun ki, kateqoriya xatirinə belə demək olarsa, bunları verirəm, öyrənin. Qrup, sözsüz bilirik ki, qrup deyəndə qrupda bir adam olanməz və yaxud bir dənə heyvan olanməz və yaxud bir dənə əşya olanməz. Qrup deyiliksə, qrupda çox şey olmalıdır. Family, ailə. Ailə çox güman ki, bir adamdan təşkil oluna bilmir. Colony. Colony, koloniya deməkdir. Məsələn, biologiya dərsində öyrənmiş, tutaq ki, qarışqa koloniyası, bakteriya koloniyası, göbələk koloniyası və s. Və koloniyada sözsüz bir dənə göbələk olmur, çoxlu göbələk olacaq. Herd burada dəstə deməkdir. Məsələn, a herd of cattle, məsələn, inəklərin dəstəsi, a herd of sheep, qoyunların dəstəsi və s. Yəni, dəstə də çox adam olacaq. Flock, bu da dəstədir, amma bu çox vaxt quşlara aid olunur. A flock of birds, quşların dəstəsi və s. Və 6-cı kateqoriyada kateqoriyanızı yazmaq adından çıxıb, amma compound nouns. Bu olacaq mürəkkəb sözlər. Azərbaycanca məncə buna uyğun gəlir, mürəkkəb sözlər. Düzəltmə yox, mürəkkəb. Düzəltmə sözlər Azərbaycanca bir dənə konkret yada salaq. Bunlar olacaq düzəltmə sözlər. Hər hansı bir sözün üstünə dildə normalda mövcud işlənməyən, yəni hər hansı bir söz kimi işlənməyən şəkilçi tullasaq, olur düzəltmə söz. Amma mürəkkəb söz bilirik ki, iki sözün birləşməsi olacaq. Və Azərbaycanca yazıca gəlsə, mürəkkəb sözləri öyrənəndə, orada iki sözlər birləşəndə yaralarında tir olurdu, ya tirəsiz olurdu, ya da konkret birləşirdi.
İngilizce belə bir şey var. Amma sözsüz ki, bunlara fikir verməyəsiniz. Boş şeylərdir bunlar. Çünki bizim öyrənmək istədiyimiz konkret qrammatika deyil. Yəni, heç kimə lazım deyil ki, burada tre var, yayırar yazdı. Bedroom. Bu söz iki sözdən ibarətdir. Room, yadıca gəlirsə, otaqdır. Bu sözü öyrənəndə roommate, bunu da öyrənmişdik, otaq yoldaşı. Yadıca gəlirsə, həmin sözdə olacaq mürəkkəb söz. Roommate, classmate, əs. Və bedroom, bed, yataq, room, otaq. Yataq, otaq, yataq, otağı. Bus stop. Avtobus, bus, stop. Dayanacaq. Stop sözü bilirik ki, ingilizcə həm feildir, həm də isimdir. Basketball. Basket, səbət, ball, top, basketball, sunrise, günəş, sun, rise, çıxması, günəşin çıxması, sunshine, günəş, günəşin şüası. Və bu dərsi qutarmaq üçün yenə də sadəcə bildirmək istəyirəm ki, bu kateqoriyaların heç birini əzbərləməyə ehtiyac yoxdur. Yəni, yenə deyirəm, bu qrammatika dərsi deyil. Testdə, məsələn, əgər konkretcə qrammatika lazımdırsa, onda yəni mütləq bunu kitabla öyrənin. Çünki yəni, sözsüz mən 10 dəqiqəlik videoda bu qədər bütün bu kateqoriyaları izahat verən mənəm. Məndə məqsəd odur ki, yəni, bu isimlərin konkret mövcudluğunu başa düşəsiniz və isimlərin müxtəlif olduğunu başa düşəsiniz və bunların hamısının isim olduğunu başa düşəsiniz və sözsüz ki, onları cümlədə yerinə qoyub yəni, tətbiq eləyə bilərsiniz, hər hansı bir cümlə qura bilərsiniz. Yəni, mən götürüb sizə testlər verməyəcəm birdən ona qədər, məsələn, üçün cümlədə yəni, hər hansı bir sual verirəm, ya orada boş bir dənə yer buraxıram, 5 dənə variant verirəm, götürüm, qoyun. Yəni, belə şey olmayacaq. Bu testlər olacaq əslində dərsdə, amma elə testlər olacaq ki, yəni, mənalı bir şeylər olacaq, sadəcə qrammatika olmayacaq. Və sözsüz ki, bu isimləri işlətməyi də yəni, çox güman ki, bilməlisiniz. Məsələn, proper nouns, xüsusi isimlərdən hər hansı bir cümlə qurmaq istəsəz, Brazil, məsələn, hər hansı bir ölkə verilibsə sizə və yaxud şəhər, Kano, Kuba. Fikirləşin, görün, bu ölkəyə aid nə cümlə qura bilərsiniz. Məsələn, deyə bilərsiniz, Brazil is a very beautiful country. Məsələn, Braziliya çox gözəl ölkədir. My friend is in Brazil now. Dostum bu dəqiqə Braziliyadadır. She loves Brazil. O, Braziliyanı sevir. Məsələn, her name is Mary. Onun adı Mary-dir. I want to marry Mary. Mən Mary-dən evlənmək istəyirəm. I want to go to Cuba. Mən Kuba-ya getmək istəyirəm. I have never been to Toronto. Mən heç vaxt Toronto olmamışam. Toronto is my favorite city. Toronto mənim sevimli şəhərimdir və s. Yəni, çalışın, bunları qura bilin. Məsələn, ikinci kateqoriyaya baxsaq, ümumi isimlər, water. Bu sözün oxunuşa toxunmadım. Burada problem görə bilərsiniz. Nəyə görə? Çünki British English-də olacaq water. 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 Bu, biraz kəlizdir, yəni. Zəhləm gedir bu dildən mənim konkret. Ona görə də sadəli olsun. Ona görə sadəli olsun water. Buna aid, məsələn, fikirləşin də, yəni, beyninizdə işlədin ki, nə cümlə qura bilərəm, məsələn. Hər hansı bir isim öyrəndim. Su. Suya aid, o qədər milyon dənə cümlə qurmaq var. I need some water. Mənə biraz su lazımdır. I want to drink some water. Su içmək istəyirəm. Water is a compound in chemistry containing 2 hydrogen atoms and 1 oxygen atom. Məsələn, suyun kimyasından danışa bilərsiniz ki, 2 dənə hidrogen, 1 dənə oksigen atomunu təşkil edir. Yəni, belə nə qədər cümlələr var, yəni problem deyil düzətmək. Gas, qaz. Hydrogen is gas. Hidrogen qazdır. Bu söz həm də benzin kimi işlənir, amma hələ onu bilmək istifadım deyil. Simplicity, məsələn. I love simplicity. Mən sadəliyi sevirəm. Education, təhsil. I want to have a better education. Mən daha yaxşı təhsil almaq istəyirəm. We have the best education in our country. Bizim ölkəmizdə ən yaxşı təhsil var. Və o birisi kateqoriyalara da baxsaq, məsələn, marker. This is a very good marker. Çox yaxşı markerdir bu. This marker has no smell. Bu marker heç bir iyi yoxdur. This marker was produced in the United States of America. Bu marker Amerika Birləşmiş Ştatlarında istehsal olunub. Past, məsələn, illness, past. I loved her in the past. Keçmişdə mən onu sevirdim. Past simple tense is very easy in English. Keçmiş zaman ingilisdə çox asandır.